sizin münasibətiniz necədir seçkilərə və sizin seçiminiz kimdir bu seçkilərdə? Azərbaycan Respublikasında çox gözəl, çox gözəl, şəffaf, demokratik seçkilər keçiriləcək. Və mən sizə bunu bəyan edirəm ki, Avropanın, mən deyən Avropa ölkəsində də Azərbaycanda olan seçkilər, demokratik, şəffaf seçkilər heç bir ölkədə yoxdur. Bütün dünya Azərbaycan ölkəsindən öyrənir ki, Azərbaycan Respublikasında nə cür prezident seçkiləri keçirilir. Bizim gözəl idmançılarımız var. Gözəl Azərbaycanı sevən, dövlətini sevən idmançılarımız var. Görün orada Xangil, Morduxangil nələr danışır ki, hə, idmançı, gəl bura, gəldən, sən gəl bura Azərbaycana, Orduxan, sən Azərbaycanlısan, sən Azərbaycan Respublikasının vətəndaşı, kişi sən gəl bura, gəl bura, gəl bu şeytan, bu meydan, gəl mübarizəmizi aparaq, daha gedib çıxan kimi, gizlənməklə, filan eləməklə, bir telefon alaraq, qulaqcıq taxaraq, Orduxan, Morduxan, gedib orada diyanmaqla deyil, gəl bura Azərbaycana, mübarizəmizi aparaq. Nə tər mübarizəmizi, siyasi mübarizəmizi. Görək sən nə demək istəyirsən. Sən heç nə əldə edə bilmirsən. Bu bir. Sən Azərbaycanın gözəl idmançılığa gedir xarici ölkələrə. Xarici ölkələrdə protokol əsasında Azərbaycan bayrağını da qalxızır, qimini də çaldırtdırır və Azərbaycan Respublikasına gəlirlər və cənab prezident İlham Əliyev başda olmaqla hər bir idmançıya təşəkkürünü bildirir, qayğısını göstərir. Sən deyirsən idmançılarımıza, Azərbaycan Respublikasının idmançılarına deyirsən ki, gəlin bura, burada mübarizəmizi aparaq. Gör nə təri, sən savadsız bir insansan. Savadsız bir insansan. Sual alıb, siz İsrail-Azərbaycan Hüquq Mərkəzində Azərbaycan nümayəndəliyi üzrə rəhbərsiniz. Eyni zamanda da Azərbaycanda baş verən ictimai-siyasi hadisələrə tez-tez münasibətinizi bildirirsiniz. Demək olar ki, bir neçə gündür ki, xaricdə yaşayan azərbaycanlılar cənab prezidentin diktator olması ilə bağlı aksiyalara başlayıblar və elanlar metroların qarşısında, küçələrdə, prospektlərdə şəkillər yapışdırırlar. Bu cür halların baş verməsinə münasibətiniz necədir? Nə diktator? Nələr danışırsınız siz? Hansı metrolar, hansı şəhərdə, hansı yerdə şəkil yapışdırmaqdır? Siz bunu dərk eləyirsinizmi ki, o hansısa Orduxan, Morduxandır, nədir, o üç nəfərdən ibarət olan bir şəxslərdir, Azərbaycan dövlətinin taleyini həll edəcəklərmi? Xarici ölkədə, xarici ölkələrdə bir şəkili yapışdırma icazəsiz, qeyri-qanunsuz mümkündür. Xarici ölkədə görün ki, İlham Əliyevi, Azərbaycan Respublikasının dahi şəxsiyyəti, cənab İlham Əliyevi xarici ölkə tanımırmı? Bütün dünya tanıyır. Siz nə danışsınız? Onun şəkillərini yapışırsınlar, cəmaati adı nədir, diktator kimi elan etsinlər və yaxud da neynəsinlər. Onlar birisi yalandır. Şəkili yapışdırır və ondan sonra çəkilişini eləyir. Bir balaca bir telefonu var, bir qulaqçılığı var, ağ rəyində özdə. Başlayır adı nədir, ondan buna danışmağa. O qutarar, söndürür, sonra o şəkili çıxardı, təzdən gedir adı nədir. Hansı jeklərin yanında, hansı bir yerdə o öz tərbiyəsini görsədir. Ona mən Azərbaycanı demərəm. Təbii ki, qara qüvvələrin, ermənilərin, mən hüquq ekspertiyəm. Mən hər bir şeyi gözümlə gördüyümə inanıram. Qulağımla eşitdiyimə inanmıram. Ermənilərin qara pullarını götürürlər, mənsiyirlər, ciblərinə qoyurlar, başlayırlar adı nədir? Azərbaycanın dövlətinin haqqında ağla gəlməyən fikirlər söyləyirlər. Mən bir Azərbaycan Respublikasının vətəndaşı kimi, mən onlara bir yazıq, bədbaxt bir insan kimi baxıram. Görürəm də, onlar xəstədirlər. Onlara fikir vermək lazım deyil. Fikir vermək lazım deyil. Onlar Allahın bir bədbaxtıdır.
Onlar Azərbaycan dövləti üçün nə ediblər? Nə ediblər? Heç əskərlikdə olmayıblar. Hansı vətənpərvərlikdən danışa bilərlər? Hansı qurumdan danışa bilərlər? Hardan xeyr olsun, bu ölkədən girirlər o ölkəyə, o ölkədən gedirlər bu ölkəyə. Hansı pulla? Hansı pulla? Gəlin baxa görə hansı təşkilat onları maliyyələşdirir? Onları erməni hobbistləri, ermənilər maliyyələşdirirlər, başlayırlar ki, Azərbaycan əleyhinə danışmağa. Siz fikir verin. Biz burada erməni barəsində çıxışlar edəndə, Qarabağ məsələlərini həll edəndə, söhbəti edəndə səhəri onlar Orduxan, Morduxan ki, onun 3 dənə saslavı başlayırlar adına da Azərbaycan əleyhinə danışmağa. Fikir verir. Ermənidən danışdıq. Düzdürmü? Və səhəri də bunlar başlayırlar Azərbaycan dövlətinin haqqında. Uyğun gəlirmi? Uyğun gəlir. Burada onda görünür ki, həqiqətən də subutla, faqla ermənilərin pulunu bunlar yeyirlər. Və ermənilərin pulu ilə də bunlar Azərbaycan dövlətini başlayırlar pisləməyə. Onlar kimdilər ki, onlar Azərbaycan dövlətini pisləsinlər? Xarici ölkənin, heç hüququ yoxdur ki, adı nədir? Azərbaycanın qanunlarına müdaxilə eləsin. Azərbaycan dövlətinə nəsə bir təklif versin. Azərbaycanın öz qanunu var, Azərbaycanın öz fikri var, Azərbaycan Respublikasımız müstəqil respublikadır. Ulu Öndər Heydər Əli Ərizə oğlu tərəfindən qurulmuş dövlətimiz var. Onun siyasətinin davamçısı da cənab prezident İlham Əliyevdir. Bizə Azərbaycan xalqına bəsdir. Azərbaycan dövlətimiz gözəl dövlətlərdən biridir. Orduxan, Morduxan gilə heç fikir vermək lazım deyil. Bir balaca bir telefon alıblar əllərinə, bir ağ qulacıq, başlayırlar danışmaq. Kimsiz əsir? Sizə kim ixtiyar verib? Azərbaycan dövlətinin haqqında utansınlar, yerə girsinlər ki, erməninin pulu ilə, qara pullarla, bunlar adına deyil, başlayırlar Azərbaycan. Müxalifət ola bilər, iqtidar da ola bilər, normativ, söyüşsüz, filansız, diktatorsuz və siyasi mübarizə aparmaq ayrı şeydir. Ancaq adı nədir? Bunlar ağzına gələn kimdilər ya bunlar? Kimdilər? Bunların arxasında dura kimdir? Erməni. Siz fikir verin. Bunların arxasında duran ermənidir. Bizim Azərbaycan Respublikamızın gözəl Daxili İşlər Nazirliyimiz var. Milli Məclisimiz də var. Prokurorluğumuz da var. Başlayırlar adı nədir? Daxili İşlər orqanlarının haqqında ağzına gələnləri danışırlar. Təbii ki, cinayətkar, cinayət edən şəxs və cinayətkar Daxili İşlər Nazirliyimizi, polis əməkdaşlarımızı dəyənməyəcək, onların əleyhinə başlayacaq danışmağa, özünü müdafiə etmək üçün. Milli Məclisimiz, gözəl millət vəkillərimiz var. Gündə qəşəng qanunlarımız olur. Hər bir şey adı nədir? Fakt göz qabağındadır. İsmail Hanım, əgər hər şey sizin dediyiniz kimisə, yəni o insanlar yersiz təhqirlərə yol verir və buradakı insanları aldadır, öz belə deyək, o yapışdırdığı şəkillərdən sonradan qopartmaqla, belə deyək, bir də insanların hüququnu tapdalayır. Əgər belədirsə, bu cür insanlara qarşı necə mübarizə aparmaq olar beynəlxalq hüququ sistemində? Bilirsiniz nətərdir? Mən sizə bir deyim ki, o şəxslər, şəxs deyəndə çoxluq görsədir. Ancaq Borduxandır. Bir də o 3 nəfər yanında olanlardır. O heç bəllidir Vahabidir, Mahabizdir, Muhabizdir. O saqqal saxlayır. Heç o əskərlikdə də olmayıb bəlkə. Vətənpərvərlik, vətən nədir bilmirlər onlar. Onlar bir dənə Azərbaycan bayrağını götürməklə, əllərində tutmaqla onlar deyir ki, biz Azərbaycanı belə... Neynəmsiniz Azərbaycan? Neynəmsiniz bədbaxta? Gedirsiniz. Hansısa ölkənin Xarişlər Nazirliyinin qarşısında başlayırsınız ağzınıza gələni danışmağa. Azərbaycanı tənqid etmirsiniz. Azərbaycan dövlətini tənqid etmirsiniz. Onlar öz-özlərini tənqid edir. Siz fikir verin də. Baxın, görün ki, onlar nümayişdə, mitikdə nə edirlər, xaricəzara mitik edirlər.
4-5 adam. 4-5 adamlar. Ancaq mən bir daha da deyirəm ki, onlara biz baş qoşmaq ehtiyac yoxdur. Ehtiyac yoxdur. Onlar nə yolla buradan gediblər, nə yollarla gediblər. Hamısı bilir, bəllidir. Biri erməni, qaynanaları zarı ermənidir. Biri adı nədir? Adi sənədlərlə düzəldib çıxıb gedib. Obusu bu cür sənədlərlə düzəldib çıxıb gedib. Nələrlə gedib? Hər şey bəllidir. Azərbaycan dövləti irəli gedir, inkişafa gedir. Azərbaycan Respublikasının bir problemi var, o da Qarabağ məsələsidir. Biz Qarabağ məsələmizi də bizim cənab prezidentimiz yüksək səviyyədə həll edəcək. İsmail Hanım, deyirsiniz ki, bu cür aksiyalar keçirən insanlar ermənilərin maliyyəsi ilə maliyyələşirlər. Ümumiyyətlə, bu cür faktlara dair sizin əlinizdə hər hansı bir faktlar var mı? Göz qabağındadır. Bunlara maliyyə hardan olur? Bunlar hardan pul qazandılar ki, öz zəhməti ilə? Bunlar o ölkədən gedir, bu ölkəyə gedirlər, o ölkədən gedirlər, bu ölkəyə. Təbii ki, göz qabağındadır ki, ermənilərin pulu ilə bunlar maliyyələşirlər. Bu bir. İkinci, adı nədir? Siz deyidiniz ki, adı nədir? Onları Azərbaycana gətizdirmək. Bilirsiniz nədir? Mən İsrail Azərbaycan Hüquq Mərkəzinin Azərbaycan üzrə nümayəndəsi kimi, hüquq ekspert kimi, Avropada tez-tez dəfələrlə olan şəxs kimi, mən demək istəyirəm, Azərbaycan Respublikamızın, dövlətimizin çox güclü gücü də var. Lazımı olan dərəcədə də, hörməti də, sözü də hər bir ölkədə keçərlidir. Ancaq onlara baş qoşulmur. Ehtiyac yoxdur, onlar ruhu xəstədirlər. Fakt bəllidir ki, bunlar erməninin pulu ilə qidalanırlar. Siz fikir verin, o boydana gözəl İsrail dövləti, erməni soyqırımını, parlamenti qəbul etmədi, rədd etdi. Ancaq Orduxan kimi şəxslər, onun yanındakı olanlar ermənilərin pulu ilə mayiləşdirilir və xarici ölkələrdə ağla gəlməyən söhbətlər edirlər.